Zagrebin məşhur Maksimir arenasında saat 23:45-də başlayacaq oyunu birbaşa stadiondan həmkarım Sənan Şəfizadə izləyəcək. İndi Sənan sizə Xorvatların baş məşqçisi Zlatko Dalicin mətbuat konfransında dediklərini və digər önəmli məqamları çatdıracaq. Ənənəvi mətbuat konfransında Xorvatiya millisinin baş məşqçisi Zlatko Dalic suallara cavab verdi və qeyd etdi ki, Azərbaycan millisinin son oyunlarını izləyib, rəqibi çox yaxşı tanıyır. Xüsusilə Azərbaycan millisinin yeni baş məşqçisi Nikola Yurçevicin təyinatı barədə geniş danışıldı. Zlatko Dalic bildirdi ki, yaxşı olardı ki, Azərbaycan millisində hazırda Nikola Yurçevic baş məşqçi olmasın. Çünki Yurçevic Xorvatiya millisini çox yaxşı tanıyır. Uzun illər Slaven Bilicin köməkçisi kimi çalışıb və bu o deməkdir ki, Yurçevic Xorvatiya millisinin bütün sirlərini bilir. Dalic qeyd etdi ki, inanır ki, Yurçevic bu sirlərin hamısını azərbaycanlı futbolçulara danışıb, onlara lazım məlumatları çatdırıb, ona görə oyuna çox ciddi yanaşmaq lazımdır. Mətbuat konfransında eyni zamanda Xorvatiya millisinin futbolçusu, dünyanın ən yaxşı oyunçularından biri sayılan Luka Modric də danışdı. O qeyd etdi ki, rəqibə qarşı, Azərbaycan millisinə qarşı ciddi yanaşmaq çox vacibdir. Əks halda onlara ciddi problem yarana bilər. Bugünkü oyunda Azərbaycan millisini 50-yə yaxın azarkeş dəstəkləyəcək. Bu azarkeşlərin əksəriyyəti yaxın şəhərlərdən gəlib. 15-i yaxın azarkeş isə Bakıdan məhz bu maç üçün Zagrebə təşrif buyurub.